Ta sinif, dim, biyoloji, ses hapşırlarını dedik. Oyuncu bölmemiz. 4. Variant B. Cerinin iç saldan başlayalım. Birinci salda deyilir. Qıta çiçek grupuna aid olan bitki hansıdır? Uşaqlar, buğda, söğüt, alma ve kələm qıta deyil. Burada olan qıta qarğı dalıdır. Biri oldu D. Düzgün olan mühakimə. Deyir, zəncirotu səbətdir. Bu doğrudur. Kələm mürəkkəb sətirdir. Xeyr, kələm mürəkkəb sətir deyil. Darı, qalxan deyil. İndici səbət deyil. Qarğıdalda başçıq deyil. Uşaqlar, gəlin keçin üçün çalışmaya. Hansı bitkilərdə çiçək yanlığı olmur? Gəlin uşaqlar, çiçək yanlığı olmayan bitkiləri seçək. Qovaq və söyüddə çiçək yanlığı olmur. Üçüncüsü olur D variantı. Onlar çiçək yanlıqsız inkişaf edirlər. Üç rəng bənövşənin toxumunda qabıq hər tərəfdən nəyə əhatə edir? Bəli uşaqlar, üç rəng bənövşənin toxumunda qabıq hər tərəfdə endospermi əhatə edir. Uşaqlar, gəlin keçəyin 5-ci çalışmaya. Hansı bitkilərdə ehtiyat qida maddələri adətən endospermdə yerləşir? Uşaqlar, burada doğru cavabımız olacaq B variantı. Bir ləpəli bitkilərdə ehtiyat qida maddələri adətən endospermdə yerləşir. Keçəyin 6-cı çalışmaya. Altın çalışmada deyilir. Lobya toxumundan rüşeyim nədən təşkil olunur? Doğru deyil, uşaqlar. Burada cavab B variantıdır. Tomurcuqdan, gövdəcikdən, kökcükdən və iki ləpədən təşkil olunur lobya toxumu. Keçən 7-ci çalışmaya. Turpun çiçək qrupu hansıdır? Doğru deyil, uşaqlar. Burada doğru cavab C-dir. Sadə salxın turpun çiçək qrupudur. Keçən 8-ci. Quş əhbəyi 2. Nohud 2, qaymaq çiçəyi 2 və soğanın 2 toxumuna cəmi neçə ləpə olar? Quş əhbəyində 2 çiçəyində, deməli quş əhbəyinin 1 çiçəyində 2 yarpaq, nohudun da 1 çiçəyində 2 ləpə olur. Qaymaq çiçəyində 1 çiçəyində 2 ləpə olur. Amma soğanın 1 çiçəyində 1 ləpə olur. Ona görə quş əhbəyində 2-ni vururuq ki 4, nohuddakı 2-ni vururuq ki eləyəcək 4, qaymaq çiçəyindəki 2-ni 2-yə vuracaq, edəcək 4. Deməli, cəmi edir və sondakı soğanın bir ləpəli olduğuna görə 12 avuçda edəcək 2. Cəmi edəcək 14. Keçəyin 9-cu çalışmaya. 9-cu çalışmada deyilir. Çiçək qrupu süpürcü olan bitkiləri müəyyən edir. Uşaqlar, çiçək qrupu süpürcü olan bitkilər burada 3 dənədir. Darı, vələmir və çəldik. Bunlar çiçək qrupu süpürgədir. Həmin bitkilərdir. Keçəyin 10-cu çalışmaya. Uyğunluğu məyindir. Bir toxumlu quru meyvələr uşaqlar, palıd və günəbaxanı. Biri AD. Palıd və günəbaxanı aid etmək olar. Bir toxumlu şirəli meyvələrə, B və E-ni, albalı və şaftalını müəyyən etmək olar. Və sonda C variantını isə çox toxumlu quru meyvələrə aid etmək olar. Çünki kələn çox toxumlu quru meyvədir. Uşaqlar, əgər bu video sizincə maraqlı olduqsa və sizi marifləndirə bildimsə, bu videonu bəyənirlər. Əgər daha çox maraqlı olursa və sizi daha çox maraqlandıra bildimsə, bu kanala abunə olmağı unutmayın. Gələn dərslərdə görüşürüz.